Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi xalq artisti Ramiz Əzizbəyli vəfat edib. Ramiz Əzizbəylinin ailəsi ilə birlikdə qatıldığı verilişdən video yayılıb. Sözü gedən videonu sizlər üçün hazırlamışıq. Allah rəhmət eləsin, Allah ailəsinə, yaxınlarına səbir versin. Necə Ramiz müəllimin həyat yoldaşı olmaq necədir? Yaxşı oldu. Mən onu bir insan kimi sevmişəm. Çox gözəl insandır. Hər şeydən əvvəl. Biz bir yerdə institutda oxumuşuq. Tələbəlik illərimiz bir il keçir. Zümrüt xanım, biz indi təbii bir yaradıcı insan kimi Ramiz müəllimi emosional tanıyırıq. İndi çılğın filan. Evdə də belədirmi? Yoxsa evdə başqa cürdür xasiyyət, davranış? O, çıxarın çıxarın. O, belə olur. O, deyim sənə ki, 3 yaş aramızda fərq var. Amma dostluğumuz, məhəbbətimiz davam edir. Əla. İndi bu sevgidən, bu məhəbbətdən dünyaya gələn iki gözəl Gövşəyə və belə xanım da var. Ramiz müəllimin övladları. İstəyirəm, biraz siz danışansınız.